Bunu 17 avqustda mətbuata açıqlamasında bildiribdi. Yəni güya siyasi ambisiyada olmağı və müxalifət düşərgəsi ilə əlaqələr, yəni bununla bağlı. Bax, bunun açıqlaması, Eldar Həsənovun açıqlaması bu olubdu. Keçmiş baş prokuror Eldar Həsənovun hüquqlarını müdafiə edən vəkil Cavad Cavadov Kanal 13-ə Həsənovun həbsi səbəbləri və məhkəmə prosesi haqqında danışıb. Vəkil Eldar Həsənovun xəstə olmasına baxmayaraq, artıq 3 aydır ki, onun həkimlə görüşünə icazə verilmədiyini və bunun da faktiki keçmiş baş prokuroru fiziki məhv etmək olduğunu bildirib. Yəni bizim fərziyyələrimiz budur ki, ölkə başçısına verilən səhv məlumatlardır. Yəni Eldar Həsənovla bağlı səhv məlumatlar, bu da bunu 17 avqustda mətbuata açıqlamasında bildiribdi. Yəni güya siyasi ambisiyada olmağı və müxalifət düşərgəsi ilə əlaqələr, yəni bununla bağlı. Bax, bunun açıqlaması, Eldar Həsənovun açıqlaması bu olubdu və deməli onun 2020-ci il fevral ayında Brüsseldə keçirilən səfirlərin qapalı görüşündə olan çıxışının stenoqramını biz məhkəmə iclasında vəsadət verdik ki, gətirilsin və məhkəmə iclasında tədqiq edilsin. Təəssüf ki, məhkəmə bunu təmin eləmədi və onu da bildirim ki, istintaq vaxtı biz vəsadət vermişdik və müstəntiq onu təmin etsə də, amma nəticə olaraq o bəlkə də tələb olunmuşdu, amma iş materiallarına əlavə olunmamışdı. Yəni, o proses qapalı olduğuna görə onu məhkəmə iclasında onun detallarını Eldar Həsənov da açıqlamaq istəmədi və o məhkəmədə əvvəldən də məhkəməni məhz bu səbəbdən də qapalı keçirilməsini istəmişdi. Yəni, müəyyən bir həqiqətləri söyləmək üçün təəssüflər olsun ki, məhkəmə bundan imtina edəmişdi və o məcbur olub, təbii ki, öz danışığında müəyyən korrektələr aparmışdı və müəyyən şeyləri danışmamışdır. Çünki bu artıq mətbuata yayılır və o bildirmişdir ki, 20 ildir səfir işləyir. Onsuz da ittihamda müəyyən provokativ məsələlər əks olunubdur. Hansılar ki, hətta dövlətlər arası problemlərə gətirib çıxarda bilər. Amma o ilk növbədə bildirmişdir ki, yəni dövlətin maraqlarını üstün tutmuşdur. Bu məcburiyyətdən bu məsələləri yəni danışmaqdan imtina eləmişdir. Təbii ki, konfidensial görüşdə o bizə o görüşün detallarını bildirmişdir. Yəni o səfirlikdəki görüşün deməli, çıxışının detallarını bildirmişdir. Amma biz burada bunu da açıqlaya bilmirik. Çünki bu məhkəmə iclasında açıqlanmadı. Yəni, biz ehtimal eləyirik ki, dövlət başçısına kifayət qədər yanlış məlumatlar veriblər. Və bu məlumatlar əsasında o tələm-tələsik həbs olunubdur. Və təəssüflər olsun ki, ona olan qərəzli münasibət bütün məhkəmə iclası dövründə, istintaq dövründə açıq-aşkar deməli özünü biruzə verdi. Məhkəmə iclasında müdafiə tərəfinin verdiyi 74 yazılı və şifahi vəsadətlər təmin olunmadı. Deməli, Avropa İnsan Haqları Məhkəməsinin Eldar Həsənovun səhhəti ilə bağlı məhkəmə qaydalarının 39-cu maddələrinə uyğun olaraq 3 aralıq qərarı var idi və sonuncu 19 noyabr qərarında da məhkəmə qeyd etmişdir ki, Eldar Həsənovun səhhəti ilə bağlı hökumət bütün zəruri, deməli, ambulator, stasionar və digər tədbirləri görməlidir və onun səhhəti və durumu ilə bağlı Avropa İnsan Haqları Məhkəməsinə 3 aydan bir məlumat verməlidir. Yəni, təəssüflər olsun ki, məhkəmə iclasında bizim onun həkim yanına buraxılması ilə bağlı da vəsadətlər təmin olunmadı. Artıq 3 ay yarımdan çoxdur ki, onun yanına heç bir həkim buraxılmır. Halbuki onun kifayət qədər ciddi xəstəlikləri var. O xəstəliklər nəticəsində o məhkəmədə dəfələrlə şunu itirib yıxılıbdır. Yəni, məhkəmədən xərəkdə çıxarılıbdır.
Yəni özü də son sözündə bildirdi ki, onun fiziki məhvinə qərar verilibdi. Yəni bu kifayət qədər çox həyəcanlı bir bəyanatdır. Və bütün bu gedişat da mən də düşünürəm ki, yəni insan xəstə insanın yanına əgər həkim buraxılmışsa, bu nə deməkdir? Bunun başqa bir anlamı var mı?